Abşeron rayonu Hökməli qəsəbəsində sakinlər meşe tullantılarının yaratdığı antisanitariyadan şikayetçidir. Bayram günlərində vəziyyət daha acınacaqlı olur. Ərazi təmizlənmədiyindən zibil qalaq-qalaq yığılır. Elə bugün sakinlərin şikayeti əsasında ərazidə olan ATV Xəbərin müdaxiləsindən sonra problem həllini tapıb. İnsanlar tərəfindən məişət tullantılarını məhz bu yol boyunca atırlar. Nəticədə isə buradan iydən, qoxudan keçmək mümkünsüz olur. Eyni zamanda bəzi şəxslər hətta heyvan cəmdəhlərini də məhz gördüyünüz bu boş əraziyə atırlar. Hər bir şeyi bura tökürlər. Ölü heyvanı da ora atırlar, peyini də ora atırlar. Nə olsun ki, qutular qoyulubdur. Qutular, 3 tane qutu bu qədər kəndə, bu qədər peyinə neyəcək? Hər yerdəki zibillik ləğv olunubdur. Maşınlar gəlir, yığırlar zibili də, ancaq bura qalıbdır. Biz istəyirik ki, buradan zibillik ləğv olunsun. O 3 tane qutu bu qədər əhali üçün çox azdır. Biz rayondan gəldik. Mən zibili təmizləyib qapımın ağzına keçmişik maşınla. Abşeron rayonu Höşməli qəsəbəsinin sakinləri deyir ki, ərazidə bu mənzərə artıq adi hala çevrilib. Xüsusilə bayram günlərində ərazidə məişət tullantılarının əlindən yoldan keçmək mümkün olmur. ATV Xəbərin əraziyə gəlişindən sonra aidiyyəti qurumun nümayəndələri məişət tullantılarının təmizlənməsinə başladı. Hökməli Bələdiyyəsinin sədri Ramin Orucov deyir ki, məişət tullantılarının bu qədər yığılmasına səbəb müqavilə bağladıqları şirkətin məsuliyyətsizliyidir. Zibillərin daşınmasında biraz gecikmələr olur. Bu bayram günlərində düşəndə gecikmələr olduğuna görə orada o vəziyyət yaranır. Biz həmin o şirkətlə müqavilə xitam vermişik. Yeni bir şirkətlə bugündən müqavilə bağlanacaq. Yəni həmin ərazidə o yaranmış problemlərin bundan belə mövcud olmaması ilə bağlı nəzarətə götürülür. Yaxın vaxtlarda əraziyə əlavə tullantı qutuları da qoyulacaq. Elşad Bayramoğlu, Əli Ələkbərov, Əhməd Məmmədov, ATV Xəbər.